Eşq elə bir əxlaqdır ki, nə varlığını, nə yoxluğunu tərk edə bilməzsən. Amma ayrı düşə bilərsən. Özünlə var, hamı üçün yox olan insan sənsən. Və eşq sadəcə səndə qüsursuz qala bilər. O səbəb, bir insanın eşqə diz çöküşü öz sevdasına olan saygı duruşudur. Bu uca duruş sahibinə hər kəsin varlığı yetməz. Amma tək bir adam var ki, onun yoxluğu yıxa bilər. Məncə, kimə aşıq olduğunu dərk edə bilən insan, yaxşı bilir, eşq tək adamlıqdır.